İndi isə sözü veririk Aksu Arxeoloji Ekspedisiyasının rəisi Profesor Qafar Nəbiyeva. Buyurun. Cəbiyeva. Bayramınız mübarək olsun, əziz insanlar, əziz qonaqlar. Dünyada çoxlu, çoxsaylı xalqlar yaşayır və bütün xalqların hər bir özünə məxsus tarixi, mədəniyyəti, ənənələri var. Və hər bir xalq üçün özünün tarixi də, mədəniyyəti də, ənənələri də çox əzizdir və müqəddəsdir. Azərbaycan xalqı da bu cəhətdən istisna deyil. Azərbaycan ərazisində insanların məskunlaşmasının 2 milyon ildən artıq tarixi var. Bu deməkdir ki, bizim xalqımızın mədəniyyəti, ənənələrinin, o cümlədən Novruz ənənələrinin tarixi milyon illərə gedirmişdir. Və sıravi bir, kiçik bir kəndin timsalında, kəndin sakinlərinin timsalında hər biriniz bir daha şahid oldunuz ki, Novruz ənənələri burada yaşayır və qeyd olunur. Baxmayaraq ki, Azərbaycan neçə illərdir müharibə şəraitindədir, torpaqlarımız düşmən tapdağındadır, amma xalqımız özünün qədim ənənələrini, adət ənənələrini, bayramlarını da unutmur. Bir tərəfdən cəbhədə ordu daim həlledici döyüşlərə hazırlaşır. Xalq cəbhədən yeni xəbərlər gözləyir. Digər tərəfdə isə Azərbaycan xalqı öz bayramlarını qeyd edir. Və Novruz bayramı da bizim belə tarixi və müqəddəs bayramlarımızdandır. Novruz təbiətin oyandığı bir gündür. Ağacların, həyatın qaynadığı bir dövrdür. Bu günü bütün əsrlər boyu hər kəs bayram edir və inşallah bundan sonra xalqımız belə bayramları daha şən əhval rüyədə qeyd etmək əzmindədir. Hər birinizi bu bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Təşkilatçılara təşəkkürümü bildirirəm ki, bu festivalı artıq ənənəvi hala çevirmişlər. Qonaqları da bir daha salamlayıram və onlara da hər birinin elində, obasında hər zaman bayram şənlikləri, bayram süfrələri olmasını arzulayıram. Sağ olun.